Məmmədov Murad Kamiloğlu 2010-cu ildə yanvarın 7-sində Moskva şəhərində doğmuşam. 4 yaşımda Sumqayıt şəhərində maşın qəzasına düşdüm. Üzgüçülüklə futbola məşğul oluram. Sumqayıt şəhərində Mətləb Quliyev adına olan 3 nömrəli tam orta məktəbdə oxuyuram. İlk başda cüdoya getdim. Bir ilə yaxın cüdoya getdim. Cüdoda ayağımın probleminə görə yarışlara icazə verilmədi çıxmağa, iştirak etməyə. Ona görə cüdodan ayrıldım. Sonra boksla məşğul oldum. Boksda bir il getdikdən sonra Sumqayıt üzrə yarışa çıxdım. 2-ci yer oldum. Ondan sonra üzgüçülüyə başladım. İndi Paralimpiyanın 10 illiyinə hazırlaşıram. İlk başlarda məşqlərə başlayanda ayağım problem olacağını düşündüm, amma heç elə olmadı. Adi hər kəsin etdiyi məşqləri mən də edə bildim. Buna görə də sevindim. Üzgüçülükdə təkcə məqsədim o Azərbaycana çıxmaq deyil, dünya məni istəyirəm görsün. Ailəm, qardaşım, müəllim hər zaman arxamdadılar. Hər zaman məni istəyirlər, qabağa atsınlar, yarışlara çıxım, birinci yer tutum. Uşaqlarla hər həftə, elə ki onların da məktəb olduğu üçün hər həftənin bazar günü və ya 6-cı günü yığışaraq futbol oynayırıq. Uşaqlıqdan bəri həkim olmaq istəmişəm. Onlar kimi işlərimi görmək, onların işlərimə xoşuma gəlir. Ona görə də o 4-cü qrupa hazırlaşıram. Orada olan dərslər daha da yaxşı, mükəmməl öyrənməyə çalışıram. Ayağım mənim kimi olanlar və ya qüsurlu olanlar, yəni özlərinə qapanmasın, heç bir utanmasın heç kimin yanında, heç bir məşqə getməyə utanmasın. Mən də ilk başlarda elə idim, sonra da açılışdım, bütün məşqlərə məşğul oldum, cüdo olsun, boks olsun, üzgüçülük olsun. Mən də istəyirəm ki, siz də belə olasınız, həyat yaşamağa dəyər.